Rusiya Federasiyası mülkü müdafiə, fövqəladə hallar və təbii fəlakətlərin nəticələrinin aradan qaldırılması üzrə Nazirliyin pirotexniklərdən ibarət qrupu Azərbaycan Respublikası Fövqəladə Hallar Nazirliyinin əməkdaşları ilə birlikdə işğaldan azad olunmuş torpaqlarımızın minalardan təmizlənməsi əməliyyatını davam etdirirlər. Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətindən bildiriblər ki, aparılan mina təmizləmə əməliyyatlarının səmərəliliyinin daha da artırılması məqsədi ilə hər iki nazirlik arasında mövcud sıx əməkdaşlıq münasibətləri çərçivəsində yanvarın 18-də Rusiya Fövqəladə Hallar Nazirliyi tərəfindən ölkəmizə əlavə pirotexnik qrupu, texnika və avadanlıq gətirilib. Azərbaycan Fövqəladə Hallar Nazirliyi tərəfindən Gəncə Hava Limanında qarşılanan təyyarə ilə ölkəmizə gəlmiş qrup, texnika və avadanlıq mina təmizləmə əməliyyatlarına cəlb olunması üçün Nazirliyin Qarabağ Regional Mərkəzinə çatdırılıb.